Kanalımıza hoş gelmişsiniz. Hörmətli izleyiciler, sizden xahişim videonu izlerken beğeni fikirlerinizi yazın. Önceden teşekkürümüzü bildiririk. Son vaxtlar Ermənistan mətbuatında Bağanı Sayrım, Nərkin Maskepar, Xeyrimli və Qızıl Hacılı kəndinin Azərbaycana qaytarılması ilə bağlı məlumatlar yayılır. Məlumatına görə Erməni Həparak yazır ki, Azərbaycanın təslim olmağı tələb etdiyi Tavuşun 4 kəndi ilə bağlı Münxəndə müzakirələr aparıb. Eyni zamanda qeyd olunub ki, Ermənistan Başnaziri Nikol Paşinyan təzili iclas sağıraraq bu barədə məlumatlar da verib. Məqalədə həmçinin qeyd olunub ki, Ermənistan bu kəndləri işğal etdikdən sonra onları Tavuş rayonunun inzibati ərazi vahidinə daxil edib. Tavuş qubernatoru Ayk Qalınyan da toplantı zamanı rayonun ərazisində Azərbaycanlı kəndlərinin olduğunu təsdiqləyib. Xəbər verir ki, məsələ ilə bağlı açıqlama verən hərbi ekspert Ədalət Verdiyev bildirib ki, Azərbaycanla birbaşa sərhəddə yerləşən, hələ də erməni işğalında qalan 8 kənddən adı çəkilən 4 kənd, Baqanis Ayrım, Aşağı Əskipara, Xeyrimli və Qızıl Hacılı qaytarılması üçün tək problem Ermənistanın prosesi ləngitməsidir.